Biz neyi etmek istemişikse onu da etmişik. Aprel döyüşlerinde eks hücum əməliyyatları ile karşımızda hansı hedefler durmuşdusa, biz o hedeflere de çatdıq. Bu fikirleri Silahlı Qüvvələrin Ali Başkomandanı Prezident İlham Əliyev 7 il önce aprel döyüşleri ile bağlı beyan etmişti. Düz 7 il önce aprelin 1-dən 2-sinə keçen gece başlayan döyüşler büyük zəfərimizə cığır açıb. 1994-cü ildə imzalanan sülh sazişindən sonra baş verən ən şiddətli döyüşlərdən biri idi aprel döyüşləri. Düz 7 il öncə Ermənistan Silahlı Qüvvələri tərəfindən bölmələrimiz Füzuli, Goranboy və Tərtər istiqamətləri üzrə intensiv artilleriya atəşinə tutulur və Azərbaycan ordusunu bu təxribata qarşı cavabı da gecikmir. Azərbaycan ordusu ilə düz 7 il öncə erməni silahlı birləşmələrinin daşının üstündə daş qoymur və necə demək mümkündürsə Ohanyan xəttini bir gecədə keçərək onların həm gözünün odunu alır, həm də erməni mifini yerlə bir edir. İl 2016. Aprelin 1-dən 2-sinə keçən gecədən başlayan döyüşlərdə iştirak edən hərbçilər deyir ki, savaşda düşmənə dəyən hər zərbə bizi diri tutur, irəlləməyimiz, amalımıza çatmaq üçün güc verirdi. Ermənilər uzun illər belə bir fikir yaratmışdılar ki, onların ordusu yenilməzdi. Postları yaxınlığında qurduqları dırnaqarası maniyələr var idi. Bu maniyələri Ohanyan səddi adlandırırdılar. Güya bu səddi keçmək mümkün deyil. Amma biz aprel döyüşləri zamanı onlara ispat etdik ki, Azərbaycan əskəri üçün keçilməyən sədd yoxdur. Hətta ön xəttin yarılmasında əlimizdə olan vasitələrin 20%-dən belə istifadə etmədik. Atdığımız hər bir mərminin və hər bir raketin düşməni necə məhv eləməsini bizə rabitədə dedikləri mənim heç vaxt yadımdan çıxmaz ki, yəni atdığımız bu mərmi düşmənin falan qədər qüvvəsini məhv elədi və yaxud da hər hansı bir döyüş texnikasına zərər vurdu. Hər dəfə o xəbərləri biz eşidicə biz yenidən canlanırdıq. Bu bizim ordumuzun yüksək peşəkarlığı idi. Orada həm zabitin, həm gizirin, həm əsgərlərimizin yüksək peşəkarlığı nəticəsində biz 4 gün ərzində bizim ordumuz üçün lazım olan yüksək strateji mövqeləri və yüksəklikləri biz əldə edirdik. Tərtər istiqamətində, eyni zamanda Cəbrayıl istiqamətində düşmən təxribatlarının qarşısının alınması üçün ümumqoşun bölmələrinin atəş dəstəyinin təmin etmək məqsədi ilə cəlb edilmişdik. Eyni zamanda biz həmin tapşırığa cəlb olunmaqla düşmənin bir sıra tank və motatıcı bölmələrini, artilleriya bölmələrini, reaktiv artilleriya bölmələrinə kütləvi şəkildə tələfat verdik. Öz tapşırıqlarımızı böyük nailiyyətlə yerinə yetirdik. Və əsas məqsədimiz həmin ərazilərdə yerləşən kəndlərdə yaşayan əhalinin sərbəst şəkildə atəş altında yaşamamasını təmin etmək idi. Silahlı qüvvələrimiz bu döyüşdə öz şəxsi heyətini, yeni silah texnika parkını, yeni qoşun növünü və xüsusi təyinatlı qüvvələri ilə düşmənə unutmayacağı dərs verdi. Qələbəmizlə nəticələnən döyüşlərdə Tərtər rayonunun Talış kəndi ətrafındakı yüksəkliklər, Cəbrayıl rayonunun Lələtəpə yüksəkliyi və Cocuq Mərcanlı, Goranboy rayonunun Gülüstan kəndi və Tərtər rayonunun Suqovuşan kəndi istiqamətində bəzi mövqeylər düşməndən azad olundu. Goranboy rayonunun Tapqara qoyunur istiqamətində Tərtər rayonunun Talış kənd istiqaməti uğrunda gedən döyüşlərdə iştirak edib, orada bir neçə yüksəkliyi əldə götürülməsində böyük bir sayaq göstərmişdik. Döyüşlərdə düşmənin kim və nə qədər zəif olduğunu yaxşı anladıq. Tapqara qoyunlu kəndini azad etdik və düşmənin bu istiqamətdə bütün hərəkətlərinə nəzarət etmə imkanı qazandıq. Xalqın ordusuna olan inamı, dövlətinə olan inamı və sevgisi onun ordusuna da güc verirdi. Lakin Ermənistan tərəfində isə heç nə onların gözlədiyi kimi baş vermədi. Ermənistan ordusu itirilən mövqelərini geri qaytarmaq məqsədi ilə cəbhənin əsasən Ağdərə, Tərtər və Xocavənd Füzuli istiqamətlərində mövqelərimizə bir də hücum etdi. Təmas xəttinə yaxın yaşayış məntəqələrimizi yenidən intensiv atəşə tutdu. Amma düşmən məqsədinə bu dəfə də nail ola bilmədi. Onların əlavə qüvvələr göndərməklə hücumu davam etdirmək planı da baş tutmadı. Erməni təxribatının qarşısının alınması ilə bir sıra əlverişli mövqeylərimiz də məhz aprel döyüşlərində azad edildi. Bununla bir daha sübut etdik ki, biz Azərbaycan ordusu daim bu neçə illərdə, bu uzun müddətdə hazırlaşmış və daim öz vəzifə borclarını yerinə yetirmişdir. Bütün mövqeylərlə, bütün bölmələrimizlə idarə etmə yüksək səviyyədə təşkil olunaraq
öz bəhrəsini vermişdir. 2016 ve 2020-ci iller farklı, üçüncü bir, yeni bir dövr olarak Azerbaycan ordusu için uğurlu bir dövr oldu ve qələbiyə aparan bir dövr oldu. 4 günlük aprel döyüşleri hem de bizim iller sonra işğalda olan torpaqlarımıza ayaq basmağımız demək idi. Ayten Şükürova, Rüfət Əliyev, Etibar Qurbanov, İTV Xəbər.